Salam qardaş. Salam. Avstriya torpağına ayağımızı basar basmaz dedin gəl çəkiliş dərəbəyə başlayaq. Neyini? Aeroportda ayırıq, Avstriyanın aeroportlarında ayırıq. Siz salamlayırıq ki, sağ olun ki, çox gəzənbilərə baxırsınız və bizim proqram hələ də davam edir. Keçən dəfə Avstriyaya avtomobillə gəlmişdik, bu dəfə isə təyyarə ilə. Hə, keçən dəfə biz yeri gəlmişkən Avstriyanın paytaxtı Viyananı çəkməmişdik. Yanından sürüb keçdik başqa ölkəyə. Elə bil ki, bizim bilirdik, elə bir artıq yəni ürəyimizə dammışdı ki, biz nə vaxtsa bura gələcəyik. İndi isə bir hörmətli tamaşaçılar, Avstriyanın paytaxtı Viyana şəhərindəyik. Bugün sizə bu şəhər, bu gözəl tarixi şəhər haqqında məlumat verəcəyik. Bəlkə belə bir şey elə yaysam. Bilirsən ki, biz bu torpağa ayağımız dəyiksə Avropaya, biz maşın sürməliyik. Bəlkə gedək biraz pul xərcləyək, rentakardan avtomobil götürək və Avstriyada Əslində çox gözəl ideyadır. Çünki bizim yolumuz təkcə səfərimiz təkcə Viyana deyil. Ondan sonra başqa bir bölgəsinə də gedəcək. Hə, Bad-Gastein bölgəsinə gedəcəyik, Gastein bölgəsinə. Ona görə də bizə maşın sərf eləyər. Onun üçün də gəl gedək rentekardan maşın götürək. Həm də görək orada qiymət neçədir. Gedək. Burdan sağa sola. Burdan deyək, bax budur. Bizim bəyan ediləsə heç nəyimiz yoxdur. Onun üçün də irəli yaşıl zolağa. Dubaydan aldığım telefonları qətmişəm Avrona. This is my card. Səməd artıq ödəniş eləyir. Ay Səməd. Ödəniş elədin ha? Dayan hələ yox. Hələ ödənişi axırda edəcəyik. Ödənişi axırda, qaytırıb qaytaranda. Maşını qaytaranda. Bu qədər bizə güvənirlər ha? Bildirlər televiziyada, tanırlar da ha? Tanımırlar harada gəlmiş yolu gəlir. Bunlar 228 dollar elədi 5 günü. Hə, 228 dollar 5 gün ərzində. Nə maşındır? Saat 11-də limuzindir. Mexanik olaraq burdan. Mexanikadır. Özü də balaca, kiçik büdcəli maşındır. Bizim üçün məncə yaxşıdır. Manualdır. Yəni ki, mexaniki ötürmə qurğusu olan maşın olacaq. Və işdə rahatdır. Bilirik ki, burada daha çox mexanika sürürlər. Benzin qiymətinə görə ekonomik. Həm o baxımdan, həm də ki, maşını hiss eləyək də burada görək necədir. Bundan əvvəl gələndə bura Ford-la gəlmişdik. Avtomat idi. Bu rahat idi. Zarafatsız hərəkət elədi. Pulu qaydanda qalır. Kartım bunlarda qalır, yoxsa? Yox, bu kartımda mənə qədər pulu şey eləyəcəklər, donduracaqlar. Gəl kontrol eləyək, sonra boynumuzda nə qalır? Hə, düzdür, mən elə onu deyəcəkdim ki, maşını mütləq, ümumiyyətlə, bir məsləhət kimi də çıxmasın. Deməli, maşını rentekar götürəndə mütləq baxmaq lazımdır hər tərəfinə. Ki, orada cızıqlar filanlar. Təzədir. Heç bir yerdə cızığı filanı, əziyi filanı yoxdursa. Sən lap o maşın alverçilər kimi. Yox, normaldır. Doğrudan. Qəddəzə maşında kişi, nə darsa. Gəl. Çamadanları, gəl çamadanları qoyaq yerinə. Həqiqətən təzə başladı. Tamam. Viyananın Schwechard aeroportu şəhərdən 16 km uzaqdadır. Mərkəzə qədər ekspres aeroport qatarı, Avstriya dəmir yolları və avtobus vasitəsilə çatmaq mümkündür. Qiymətlər 4 avrodan 8 avroya qədərdir. Taksi ilə bu məbləğ 30 avro təşkil edəcək. Artıq bir səmət sükanı verdi mənə. Avstriyanın küçələrində. Viyananın. Viyananın küçələrində yavaş-yavaş düşdüyü götürür. Yay yadıma düşdü, Salzburg, Innsbruck. Bəli. Əslində qərara gəldi ki, ilk saatlarımızdır bu şəhərdə, heç yəri tanımırıq. Dedik, biraz ələ özümüz üçün gəzək burada, yerlərə baxaq ətrafda, görək yeməyi harada yiyə bilərik, nə bilim, gəzməli yerləri haradır. Yəni, məqsədsiz olaraq elə-belə gəzişirik burada maşınla. Məqsədi birazdan biləcəksiniz. Görməli, gəzməli yerlər çoxdur. Tarixi abidələr. Demək olar ki, bu şəhər hər tərəfi tarixdir, hər bina tarixdir. Binalar hamısı qafqarıdır, ağaq nə olarsın? Sola gedəcəksən də, burada olsun. Burada sabidə istiqamət bir anıqda. Sənə nə göstərməli qadır?
Məndə navigator internetsizdir, ona görə. Məsələn yeni telefondur, biz ötən buraxmışıq. Dubaydan yeni telefon aldıq və həmin telefonu sınaqdan keçirmişik. Tamaşaçılar sual edir ki, siz hansı navigasiya proqramından istifadə edirsiniz? Söndüm aşağı. Mexanikanın əşyəri. Sənin başına. Bir at. Sorry. Belə olur. Burada biz avtomat tapa bilmədik. Aha. Hə, hansı navigatordan istifadə edirsiniz sualı versin. Hansı navigasiya proqramından istifadə edirsiniz? Biz Google Map-dan istifadə edirik. Məsələn, o haqqda daha yaxşı. Yəni hər telefonun, hər əməliyyat sisteminin özünün belə deyək, naviqasiya sistemi var. Mən Google Map-dən istifadə edirəm, amma sonra Maps-bi var. O deyəsən iPhone-larda istifadə olunur. Hələlik gəzirik indi bu Viyana küçələrini görək. Biraz hara atdın sən onu? 4 atmışam. Bax maşının transmissiyasını məhv eləmə. İşığı yandırmısan? Roma papasının heykəli. Ola, ola, hara ki, hara ki? Stansiyaya girdik biz. Sən hara girdin? Tren stansiyasına. Necə, Alman. Osta. Almandır. Gözləmir. Almandır. Alman belə şey görmür, baxın. Tren yolundan gəlib çıxasın. Tren gəlib nəyini edəcək? Davay, ver. Sağ ol. Papa, əl işarəsi dünyanın hər yerində işləyir. Sağ ol. Aha, gördünüz? Hə, anladım. 3 atmışsan, ne sən? 3 atmışsan, ha kişi. Bir budur. Aha, ha, sür. Fəridin avtomobilin mexaniki sürət qutusuna alışması bir xeyli çəkdi. Yaxşı ki, avtomobilin transmissiyasında problem yaranmadı. C'est fini car pire que ça ce serait la mort quand tu crois enfin que tu t'en sors quand il y en a plus et ben il y en a encore et cela si tous les problèmes ou bien la musique ça te prend les tripes ça te prend la tête et puis tu pries pour que ça s'arrête mais c'est ton corps c'est pas le ciel alors tu ne bouges plus les oreilles et là tu cries encore Yana hem de Beynəlxalq təşkilatların mənzil qərargahlarının yerləşdiyi bir şəhərdir. Cenevrə kimi də İsveçrə. ISO, bax, eyni ilə onun kimi. BMT-nin də burada ofisi var. Sonra MAGATE, Atom Enerjisi üzrə agentliyi, onun da ofisi var. Və bu bina isə OPEC. OPEC bilsən də. Bilmiyorum, xəbərlərdə nə qədər edirlər ki, OPEC bunu elədi, OPEC belə oldu, OPEC belə. Hə də, OPEC-in adı dillər əzbərdə, xüsusilə neft ixraz edən ölkələrin. Talihə demək olar burada həll olunur. Elə də demək olar. İçəridə çünki iş görürlər də, ofis kompüterin arxasında oturublar, yazı pozurlar. Hə, orada oturanlara nə deyərdin? Burada oturanlara deyərdim ki, biraz 50 neçə dollardır, 100 neçə dollar eləyim, vəziyyət yaxşı olur. Yaxşı olsun. Hə, doğrudan da bir çox ölkələrin, belə deyək də, iqtisadiyyatı, onun gələcəyi, insanların yaşayışı, bax bu, belə deyək də, neftdən, bu binadan asılıdır, orada qəbul edilən qərarlardan. Hərçənd onlar bəzən qərar qəbul edirlər, heç o da təsir etmir neftə. Neft çox maraqlı məsələdir. Yox, bunlar mən maraqlıdır, oturur bu dəqiq içərdə. Aha. Neft görürlər, tənzimləyirlər, bir canlı tənzimləyirlər. Bu təşkilatdır, bu təşkilatdır. Məsələn, Azərbaycan bu təşkilatın üzvü deyil. Bəli. Amma iclaslarında iştirak edir, müşahidəçi kimi. Bax belə. Neysə, gedə şəhəri danırıq. Bura o qədər də maraqlı bin olmadı. Şəhərin qəşən qədim arxitektur yerləri var. Gedə oralara gəzək. Maşınla Avstriyanı demək olar, qarış-baqarış gəzmişik. Viyananı da artıq qarış-qarış gəzirik. Hangi siz... Mozart
Bunların mən... fəxri vətəndaşı da onu qeyd eləmişdi saz qrupda. Bəli. Konfet, Mozart konfetləri. Aha. Yox, mən güman eləyirdim ki, Mozartın heykəli mütləq Viyanada da olacaq. Çünki Mozart bunların doğrudan da fəxri vətəndaşıdır. Amma təkcə Mozartla kifayətlənmir. Chopin, Strauss, Gaydon və onların hamısı Habsburglar hakimiyyətinə görə gəlirdilər bura. Bütün dünyadan bura bəstəkarlar gəlirdi. Almaniyadan Beethoven. Beethoven, ha. Beethoven almandı, amma Avstriyada uzun müddət yaşayıb və burada da dəfn olunub. Vəfat edib. Ümumilikdə Viyanaya baxanda hiss olunur ki, sən bayaq qeyd elədin, böyük bir imperiyanın bəli, şəhəri bəli. Olub. Çünki binalar çox heyrətimizdir. Burada pulu əsirgəməyiblər. Küçələr enli, hər yerdə tramvay, parklar. Buranın parklarının gözəlliyini hiss eləmək üçün bura ya yazda, ya da yayda gəlmək lazım. Parklardan biridir, baxın, o tərəfdə oturublar. Amma burada görürsən, indi hava biraz soyuq, pantallar yox. Bu nədir tapdı? Sarı güllər, Mozartın gülü solub. Hə, uzun sözün qısası, burada bir şey də qeyd edeyim Aysəməd. Türklər daha çoxdur bu Viyanada, ümumiyyədə Avstriyada. Sağda solda mən danışılma fikir verirəm ki, mən nəsə artıq söz deyirəm, türklər başa... Təsəvvür elə ki, burada əhalinin deyir, 90% katoliklərdir, qalan hissəsi isə müsəlmanlardır. Yəni protestantlar və pravoslavlar daha azlıq təşkil edir, nəinki müsəlmanlar. Müsəlmanlar daha çoxdur. 1,5 milyon əhalisi var, səhvələmsə, 2 milyona yaxındır. Viyananın. Viyananın ətrafı ilə bir ətrafı ilə 2 milyona yaxın əhalisi. Mozartın özü heykəli deyəsən burada ən məşhur başlı populyardır. Bəlkə biz bir şəkil çəkdirək. Mütləq. Bir dənə bax ora, bir dənə çəksin. Əla. Əla. Ay Fərid, haradasan? Mozi, Mozi. Baxın uşaqlar, hörmətli tamaşaçılar, Mozart uşaqlıqda burada şabalıd yığılmış. Yenə də bu şabalıd, o İsveçrədə olan şabalıdlardan, cır şabalıd. Dadı da yoxdur. Abi sənə dadı var. Əşi, bu İsveçrədə Cenevrə şəhərində var idi. Qardaş, bu binanın elə bir restorasiya gedib. Bu binada sən demədin, nə idi? Deyən. Ağardılma işləri gedib, Lagondandan ağardılar, ikili şkulkalı. Elə bir yarayacan ağardılar, yarıda işi saxlayıblar. Pul sən... tutarıb yəqin. Nə, ya da artırma eləyiblər böyrünə. Bu nə binasıdır, qardaş? Ya da ki, başlayıblar ağartmağa, kimsə gəlib onları başa salıb ki, ay... Ağıllı. Ağıllı. Buranı niyə ağardırsan? Bu çünki... qaralığı hələ bunun qədimliyini, o möhtəbərliyini, gözəlliyini göstərir. Sən niyə buranı ağardırsan? Hə? Nə bilim var. Bəlkə bu ustaların işidir. Ustalar Azərbaycanlı olub. Da ağ qaranın vəhdətini belə sintezini bunlar istəyiblər yaratsınlar. Bir tərəf ağ, o biri tərəf aşağı mərtəbələr qara. Nəsə, bu müəmmə oldu, qaldı. Mən də araşdırıb kadrası mətnində verərik. Böyük parklardan biridir. Bu tərəfdə... Burada Viyanada həddən artıq çox gözəl parklar var. Bu nədir ki? Bu balaca bir parkdır. Buranın həddən artıq çoxlu... Burada yemək yeyirlər belə. Nə yemək? Normal qidalanma. Nə yeyirlər? Mətbəxi nədir bunlar? Hansı formada? Əsas Viyana sosiskaları, Viyana sosisləri. Sonra? Çox məşhurdur. Özdəki onun deməli reseptini Viyana olsa da Fransadan gətiriblər. Amma adı qalıb Viyana. Amma buranın maraqlı bir şey odur ki, Fransanın adına bağlı olan kurasanlar var, o bulkilər var. O da bunların adına da Fransada məşhurlaşıb. Onlar da bəli, bunların adına da orada məşhurlaşıb. Bax, bu da bunların yemək mədəniyyəti. Burada əlbəttə gedək yemək mədəniyyətini danışmaq da gedək yemək yeyək. Onlar mütləq Avstriya mətbəxinin adına baxmaq lazımdır. Biz çünki o vaxtı gələndə də heç burada hələ nə yedirik ki? Heç maşında belə pizza, pizza yedirik. Pizza yedirik. Tələsi oldu. Bax belə, hörmətli tamaşaçılar, bizim Viyana səfərimiz davam edir. Bugün Viyana valslar, incəsənət, qalereyalar, muzeylər, gözəl park ansambulları deməkdir. Hazırda Viyana Avstriya kimi kiçik bir ölkənin paytaxtı olsa da, bu şəhər böyük imperiya paytaxtlarına xas olan xüsusiyyətləri indiyə də qoruyub saxlaya bilib. Böyük kilsələr, çox möhtəşəm saraylar, opera və teatrları, geniş meydanları və enli küçələri. Bütün bunlar vaxtilə Viyananın dünyanın ən böyük güc mərkəzlərindən birinin olduğunu deyir. Bu Ruslandı, o səyahətçidir. Yeni ölkə və şəhərlərə böyük marağı var. Elə bu səbəbdən də Ruslan Azal Miles proqramı barədə məlumat əldə etdikdən dərhal sonra qeydiyyatdan keçərək hər uçuşa görə bonus balları qazanmağa başladı.
Ruslan tələb olunan miqdarda bal topladıqdan sonra Azal Miles müştəri xidmətləri həmin balları tam dəyərli aviabiletə dəyişməkdə ona kömək etdi. O həmçinin xidmət sinifini yüksəldərək hazırda ekonom sinifdə deyil, biznes sinifdə səyahət edir. Hər uçuşa görə Ruslanın hesabına həm də status balları toplanır. O statusunu Gold və Platinum səviyyəsinə yüksəldərək havalimanında biznes sinifi üçün nəzərdə tutulan gözləmə zallarına daxil olmaq imkanından faydalanır. Nəhayət ki, onun səyahət etmək arzuları həyata keçir. Növbəti uçuş əlavə ballar gətirir və bu balları iOS və Android əməliyyat sistemlərində mobil əlavələr vasitəsilə rahatlıqla yoxlamaq mümkündür. Bundan əlavə, Ruslan Silkway Bank'da hesab açaraq Silkway Bank Miles kartına sahib oldu. Bu da öz növbəsində mağazalarda və internetdə kart vasitəsilə alış-veriş müqabilində əlavə ballar deməkdir. Arzularınızı həyata keçirin. Azərbaycan hava yolları ilə tez-tez və daha əlverişli şərtlərlə səyahət edin. Cette fois c'était la dernière. Tu peux croire que c'est qu'une crise, mais une dernière fois mon derrière. Il est à côté de mes valises. Qədim şəhərlə tanışlığı müqəddəs Stefan kilsəsindən başlayırıq. Tu ne vois même pas tout ce que tu perds. Avec une autre, ce serait pire. Quoi toi aussi tu veux finir. Hal-hazırda müqəddəs Stefan kilsəsinin qarşısındayıq. Gördüyünüz kimi kilsə zəngi yavaş-yavaş vurulur və Avstriyanın mərkəzi küçəsindən sizi salamlayırıq. Salamlayış. Ha Bu da şəhərin ən əsas yeridir, simboldur, rəmzidir. Həm bütün Avstriyanın, həm də Viyana şəhərinin. Qalcburqların da, Qalcburq, o keçmiş Qalcburqların simvolik kilsəsi sayılır. Qalcburq imperiyası zamanında bura ən hündür kilsə idi və bundan hündür ümumiyyətlə heç bir tikili inşa oluna bilməzdi, təsəvvürə. Barcelona'da olanda orada bir kilsə var, Gaudi kilsəsi adlanır. İndiyə qədər hələ tikintisi davam edir. Biraz onu xatırlatdı. Bir də şey kilsəsi xatırlatdı. Milanda o gitaristin yanında Duamo kilsəsi xatırlatdı. Bəli. Bura maraqlısı nədir? Bu kilsənin altı insan qəbirləri ilə, sonra kurqanlarla, kurqan. Katakombalarla. Katakomba nədir? Katakomba bax o Yunan sözüdür. Yəni ki insan qəbirlərinin toplaşdığı, dəfn olunduğu yerdir. Burada həm deməli kütləvi qəbir. İmperatorların özləri dəfn olunurdu. Yəni onların bədən orqanları dəfn hissə olunurdu. Hissə-hissədə elə bir ehtiyat hissələrinə bölürdülər hissələr. Ayağa bir düdün, ürəyi bir başqa yerə aparılırdı. Bədən orqanları bir başqa yerdə dəfn olunurdu. Çox. Niyə? İndi içəri girərək baxarsan. İndi bunun ürəyi burdadır, yoxsa böyrəyi? Yox, digər bədən orqanları burdadır, ürəyi başqa yerdədir. Ürəkləri başqa yerdədir. Bir neçə imperatorun qəbri burdadır. Bundan əlavə burada adi insanlar da dəfn olunurdu. Çünki o vaxtı imperatorlardan biri, ölkə rəhbərlərindən biri insanların şəhər kənarında dəfn olunmasını qadağan eləmişdi. Yerin altında demişdi basdırmalısınız. Və ona görə də bu kilsənin altı bütün insan sümükləri ilə onda bura qəbir sandıqdır da. Gecə gəlin beləmə. Belə demək olar ki, bəli. Burada kimisə tutaq ki, hər hansı bir imperatorun ürəyi burada yatır. Kimsə təsəvvür elə, təsəvvür elə yenə ki, təsəvvür elə. Hətta burada belə müəyyən şayiələr var ki, o insanların ruhu. Mən də hissə bəyanla bir də bir iki dəfə zənglər də çalınanda ki, onların ruhu oyanır. Onlar çalırlar o şeyləri, o zəngləri. Ha, gülürsən. Hara gedək? Gedə o ürəyinə. Gedək. Guten Tag. Bu qardaşlarımız gitdilər, bələdçidirlər. Gördün. Olmaz. Sağ ol. Deyir bu axtarışdadır. Deyir məni çəkmə. Üzü üstə bir kamerasına. Hal-hazırda dini ayini yerinə yetirirlər. Allah qəbul eləsin. Arzu tuturlar, gəlib şam yandırırlar səmət, hə? Çox qaranlıqdır bura. Amma buna baxmayaraq bu kilsənin möhtəşəmliyini görmək olar. Sütunlardır. 1, 2, 3, 4, 5, 8, 10, 20 sütundan ibarətdir. Təsəvvür edin ki, əgər biz indi müasir texnikanın, inşaat texnikasının imkanları ilə buna heyrətləniriksə, gör orta əsrlərdəki insan bu əzəməti görəndə ürəyinə necə... Bunu necə qaldırıblar? O vaxtı kran olmayıb, şey olmayıb. Qorxu düşürdü, çünki ümumiyyətlə belə kilsələrin belə möhtəşəm kilsənin bir səbəbi də odur ki, bu insanın ürəyində xof yaratsın, vahimə yaratsın ki, yəni ki, kilsə qarşısında, belə deyək də, tanrı qarşısında, bax o cür. Bir şey edin, orada bələdçilər var idi. Mənim maraqlı gəldi o sualı verir. Gəldi bizim kameramıza, dedi bizi seçmə. Niyə? Onlar qanunsuz işdirlər. Onlar hansısa bir, biraz... Kamera, gir gəldi kameramızı, burada gecələdi. Burada gördüyünüz kimi informasiya. Məlumatdır. Bəli. Mən buradayam.
Ha? Ha, bu dəqiqə, yaxşı, yaxşı. Sağırır. Aşağıdan zəng gəldi. Ürək. Aşağıdan zəng gəldi. Ürək qızardıblar. Getdik. Noruz bayramı burada daha tez gəlir, ha? Ürəyində arzu tutursan gəlib yəqin. Bizdə Noruz deyirlər, heç uşaq vaxt deyirlər. Kimin şamı tez sondur, tez ölür. Heç kim də ölmür belə ki. Onda bunlar artıq ölüblər. Ölmək lazım. Burada isə deyir ki, Tanrı dualarımı eşitdi. Nə ürəyində, nə arzuların, istəklərin varsa bunu yazırsan. Bir abzasını sən yaz, bir abzasını mən yazım. Yox, sən başla. Yaxşı, mən başlayayım. Bizim dildə qəbul olunur. Nə fərqi var ya? Onun ha. Şey yoxdur ki. Hərçənd ki biz müsəlmanıq. Bəli, fərqi yoxdur. Xristian məbədidir. Amma buna baxmayaraq Allah onlar, birdir. Allah birdir, bəli. Onun üçün də qoy qoy bütün bəşəriyyət. Bütün bəşəriyyətlə işim yoxdur. Bütün yaxınların sağlam olsun. Torpaqlarımız bizi azad edir. Allah Azərbaycanı qorusun. Viyana şübhəsiz ki, təkcə Avropanın deyil, həm də bütün dünyanın ən qədim şəhərlərindən biridir. Şəhərin əsası Roma dövründən başlayır. Bu yaşayış məskəninin sakinləri daha nələr görməyiblər? Buranın daşları çox hadisələri hifz edir. Hörmətli tamaşaçılar, biz Viyana operasının qarşısındayıq. Çox möhtəşəm bir binadır. Bütün dünyada opera binalarını müqayisə eləyəndə buranı misal kimi göstərirlər. Hə, aldın bilet? Kefim pozuldu, qardaş. Niyə? Mən bilirsin ki, opera vurğunuyam. Uşaqlıqdan arzulamışam. Mən Laylaydan sonra opera qulaq asmışam. Dinlər, burada operanın beşiyi idi. Mozartın vətənidir. Bəli. Klassik musiqi. Klassik musiqinin məkanıdır. Dedilər, qardaş, biz istəyirik sabah gedək biraz mədəni istirahət eləyək. Amma bir problem yaşandı. Bu il üçün olan biletlər artıq bitib. Bu il üçün yoxsa bu ay üçün? Bu il üçün. İl hələ təzə başlayıb, düz 2017-nin sonuna qədər bilet yoxdur. Bir dənə sən burdan yer rezerv eləyə bilərsən 2018-in yanvarına. Alaq yoxsa yox? Baxaq da, deyən də yox. 2018 bilinmir harda olacaq. Olacaq ümumiyyətlə, yoxsa olmayacaq. Sən deyirsən bilet alaq. Bu bina gör, gör bu opera necə məşhurdur ki, bunun biletləri bir neçə ay əvvəldən satılıb. 1868-ci ildə tikilmiş möhtəşəm binadır. İndi sizə hörmətli tamaşaçılar kadranı təqdim eləyəcəyik. Çünki vaxt çatdıra bilmirik. Heç olmasa girəyik, istərdik ki, girəyik oranı bir sizə özümüz göstərək. Amma ona da imkan yoxdur. Çünki burada ildə bir dəfə keçirilən Viyana bal rəqsləri burada bu günləri bax burada icra olunacaq. Bugün bu mərasim burada başlayacaq. Düz fevral ayının 23-üdür, həmin gün də bu gün. Elə bir tədbir gününə gəlib çatmışıq, hə? Gəlib tədbir gününə çatmışıq. Orada özün bilirsən də Viyana bal rəqsləri olan mərasim çox məşhurdur. Əvvəllər Qabsburqlar sarayında bu sarayın necə deyirlər, özünün bir belə gözəl mərasimi olurdu. Amma indi artıq dövlət saray yoxdur, opera, saray yoxdur, dövlət opera binasında olur bu. Ümumilikdə isə 300-lə bax belə tədbir keçirilir bir il ərzində. Bunlar bu musiqini niyə sevirlər? Klasik musiqinin məkanıdır da. Bura bu insanlar belə biz deyəndə muğamiyada düşür Azərbaycan. Bunlar da deyəndə bu klasik musiqi. Təsadüfi deyir ki, bunlar Azərbaycan musiqiçiləri də bura gələndə böyük coşku ilə qarşılanır və hətta Üzeyir Hacıbəyov heykəli var burada. Heykəli də var Viyana şəhərində. Klasik musiqini çox sevirlər. Hətta onlar məişətdə də istifadə edirlər klasik musiqidən. Bir aşağıda bir ayaq yolu gördüm mən. Hə, opera, opera. Opera tualeti, orada musiqilər səslənir, xüsusidir, 1 euro yarımdır səfirimiz. Bəlkə gedək göstərək onu tamaşaçılara. Deyirsən, operanın binasını göstərə bilmir, heç olmasa tualetini göstərək. Hər maraqlı bir məkandır, opera tualet. Dünyada yeganə buradadır. Yeri gəlmişkən, bu bina doğrudan çox gözəl binadır ya. Həqiqətən bu bina çox gözəl binadır. Bütün opera binaları müqayisə eləyəndə deyirlər, əlbəttə ki, bu o bina Viyana opera binasına çata bilməz. Amma 45-ci ildə bombalayıblar. Amerikalılar buranı bombalayıblar, dağıdıblar. Daha sonra bir qədər bu təmir edilib, restorasiya olunub. Nəqliyyat sisteminə səhv bir dənə xahiş edirəm baxın.
Baxın, tramvay gəldi, getdi, dayandı. Özü nə maraqlıdır, bak köhnə tramvay da var, müasir tramvaylar. Burada köhnə olduğu kimi qalır, köhnə burada elə bir köhnəlmir. O qədər yaxşı istifadə edirlər ki, bir dənə göstərir tamaşaçılara, bak köhnə tramvay, necə qalıb? Hələ onun içindəki köhnədir. Gördün necə sifət elədi adama, bir dəm yalandan gülümsənində nə olardı ki? Gedək, gedək. Gedək, hara gedək? Gedək oranı göstərəkdir. Patladı mı? UNESCO-nun qeyri-maddi irsi siyahısına daxil edilib. 19-cu əsrdə Viyana'da hər il 250-yə dək bal rəqsləri mərasimi təşkil olunurdu. Demək olar ki, hamı rəqs edirdi. Zadiganlardan başlamış, adi insanlara dək. İndi Avropanın ən məşhur bal rəqsi mərasimi yenə də Viyana'dakı opera binasında keçirilir. Əvvəl debütantlarla başlayan bu mərasim daha sonra məşhur Viyana valisi ilə davam edir. Opera teatrı həmin gecə 5000-ə dək insanı qəbul edir. Bu mərasimdə mütləq Avstriya prezidenti iştirak edir. Giriş bileti 270 avrodan başlayır. Qiymətlərin ən yüksək nöqtəsi isə 18 min avrodur. Mərasimdə ciddi dress kod var. Ona əməl etməsən, zala buraxılmayacaqsan. Necə idi? O opera musiqi sədaları altında olan ayaq yolu. Ayaq yolu həqiqətən o Avropalılar hər şey fikirləşiblər. Həzmə çox kömək eləyir bu musiqi. Gördüyünüz kimi içi bu formadadır. Bu formadadır. Əgər qızıldandır, qızıl işləmələrdən. Baxın. Oradan maraqlı bir şeydir. Viyana'da opera teatrının düz altında. Düz altında belə bir ayaq yolu var. Orada opera musiqisi səslənir hər gün. Klasik musiqi səslənir. Və müştərilər də çox razı gəlir. Əladır, əla. Əla. Qiyməti neçə idi? Bizim bundan 2 manata yaxındır. 2 manat. 1 manat 40 qəpiyə. 1 manat 40 qəpiyə musiqi dolu anılar keçirə bilərsiniz. Əla. Getdik. Hara gedək? Gəl, şəhərə. I'm in love with the shape of you. Push and pull like a magnet do. Although my heart is falling too, I'm in love with your body. And last night you were in my room, and now my bedsheets smell like you. Every day discovering something brand new. Well, I'm in love with your body. Oh, I, oh, I, oh, I, oh, I. Well, I'm in love with your body. Oh, I, oh, I, oh, I, oh, I. Well, I'm in love with your body. Sosiska, sosiska çörək. Sosiska çörək. Viyana sosislərini bir çox yerlərdə verirlər. Amma heç birin qabağında, bax belə görsən, növbə yoxdur. Nəsə bu sosislərin hikməti, hikmətindədir, dadındadır. Deyəsən. Hikmət dayın sosiskalarıdır. Çox yaxşı deyəsən, dadlı sosiskalar. Hot doglardır, biraz yaxına gəlin. Burada növbədə hörmətli izləyir. Burada növbə mədəniyyəti olduğu üçün biz bu mədəniyyəti pozmaq istəmirik. Yoxsa ki pozardım. Pozardım. Gördüyünüz kimi hot doglardır. Xüsus soslardır. Bunun hazırlama qaydası tam başqadır. Mən dünən bundan birini yemişəm. Dadı çox yaxşıdır. Daha çox donuz ətindən olur. Hə, bu qardaşım... donuzla mal ətinin qarışığından olur. Donuzla mal ətinin qarışığıdır. Və görün nə boyda növbə var burada. Düz operanın yanında, əgər Viyana şəhərində olsanız, opera binasının arxasında, bax bu köşkdə sizə gözəl Viyana sosisləri verəcəklər. Ümumilikdə bu bölgədə, Almaniyada, Avstriyada hot dog mədəniyyəti şəhərimizdə çıxıb ya təzə görürsən də, Gölkön, müxtəlif yerlərdə var, iş həmşə var, orada çəkmişdim. Bu sosiskalarda deyir, bu bölgənin ən məşhur sosiskadır. Hazırlamaya da çox rahatdır, çörəyin ortadan kəsirlər, için deşirlər, o sosiskanı əlavə eləyirlər. Yaxşı, məncə bu növbəyə dayanmağa dəyməz. Gedək bir normal bir yerdə oturaq, Avstriyanın milli mətbəxini yeyək. Bunlar da yaxşı dolmaları, kebabları. Bunlar da onludur. Plov, hə. Badımcan dolması. Üç bacı.
with your body. Where every day discovering something brand new. I'm in love with the shape of you. When we came, we let the story begin. We're going out on our first date. Mm-hmm. You and me are thrifty, so go all you can eat. Fill up your bag and I fill up your plate. Bu Ruslan'da, o seyahatçi de, yeni ölkə və şəhərlərə böyük marağı var. Elə bu səbəbdən də Ruslan Azal Miles proqramı barədə məlumat əldə etdikdən dərhal sonra qeydiyyatdan keçərək hər uçuşa görə bonus balları qazanmağa başladı. Ruslan tələb olunan miqdarda bal topladıqdan sonra Azal Miles müştəri xidmətləri həmin balları tam dəyərli aviabiletə dəyişməkdə ona kömək etdi. O həmçinin xidmət sinifini yüksəldərək hazırda ekonom sinifdə deyil, biznes sinifdə səyahət edir. Hər uçuşa görə Ruslanın hesabına həm də status balları toplanır. O statusunu Gold və Platinum səviyyəsinə yüksəldərək, havalimanında biznes sinifi üçün nəzərdə tutulan gözləmə zallarına daxil olmaq imkanından faydalanır. Nəhayət ki, onun səyahət etmək arzuları həyata keçir. Növbəti uçuş əlavə ballar gətirir və bu balları iOS və Android əməliyyat sistemlərində mobil əlavələr vasitəsilə rahatlıqla yoxlamaq mümkündür. Bundan əlavə, Ruslan Silkway Bank'da hesab açaraq Silkway Bank Miles kartına sahib oldu. Bu da öz növbəsində mağazalarda və internetdə kart vasitəsilə alış-veriş müqabilində əlavə ballar deməkdir. Arzularınızı həyata keçirin. Azərbaycan Hava Yolları ilə tez-tez və daha əlverişli şərtlərlə səyahət edin. Fill up your bag and I fill up the plate. We talk for hours and hours about the sweet and the sour and how your family's doing okay. And leaving, getting a taxi, kissing the backseat, tell the driver make the radio play. And I'm singing like, girl, you know I want your love. Your love was handmade for somebody like me. Come on now, follow my lead. I may be crazy, don't mind me. Say, boy, let's not talk too much. Grab on my waist and put that body on me. Coming now, follow my lead. Come, coming now, follow my lead. I'm in love with the shape of you. We push and pull like a magnet do. Although my heart is falling too, I'm in love with your body. Last night you were in my room, and now my bedsheets smell like you. Every day discovering something brand new. I'm in love with your body. Ne demek istiyorum? Bu Avropada görün ne kadar yere getmişsin sen de. Sən məndən də daha çox getmişsən. Bu orta əsrlərdə tarixində tam xəstəliyi deyilən bir şey var idi. Biz maskalar çəkmişdik şeydə, Venesiyada. Sən dedin ki, burada onunla bağlı bir nəsə avidə var, yoxsa nədir? Hansı tərəfdədir? Ümumiyyətlə orta əsrlərdə bu taun xəstəliyi Avropanın elə digər yer kürəsinin digər əsrlərində əməli başlı bəlası idi. Gəlib düşəndə o xəstəlik minlərlə, yüz minlərlə insan qırılırdı. Sonra xəstəlik çəkilib gedəndə isə insanlar minnətdar olurdular ki, şükür Tanrıya ki, bu artıq bitdi. Onun üçün də müxtəlif belə abidələrlə bunu əbədiləşdirirdilər. Bax, həmin abidə, o dediyim qarşısında, mən özüm də bayaq axtarırdım bunu, nəhayət ki, tapdıq. Həmin onun qarşısındayıq. Müqəddəs Məryəm abidəsidir əslində. Gördüyün kimi, bax, bu abidənin üzərində müxtəlif xristiyan dininin müqəddəs təsvirləri yer alıb burada. Bununla da insanlar elə bir şükür edirdilər ki, nəhayət ki, bu xəstəlik artıq çəkildi, getdi, amma bu müvəqqəti xarakter daşıyır da, bilirsən. Sonra yenidən qayıdırdı və yenə də minlərlə insan məhv olub gedirdi. Ümumiyyətlə, bu küçə elegant, çox gözəl Viyana'nın bir xarakteri küçəsidir. Adı Grabendir küçənin, daxili şəhərin, içəri şəhərin bir küçəsidir. Görürsən, başdan başa mağazalar və piyada küçəsidir. Maşın yoxdur. Maşın ancaq səhərlər cazə verirlər, yük maşınları mal gətirsinlər. Bax belə, o taun xəstəliyi biz tərəflərdə olmuyor, bir şərq tərəfdə, Avropa. Daha çox Avropa əziyyət çəkib onlardan. İndi o xəstəlik necə yox oldu bax? Artıq onun xüsusi peyvəndi var da, peyvənd vurulur və müəyyən yerlərdə indiyənə qədər çıxır ortalığa, amma tam tez onu da şey edir. Çarəsini tapırlar. Çarəsini tapırlar. Bax, bu Graben küçəsi, bax bu Graben küçəsi. Görürsən necədir? Elə bil ki, bir meydandır. Hamısı meydana bağlı. Hə, bax, bir-birinə uzanıb belə gedib, o meydandan çıxdıq, gəldik, bax bu bura. Orada bir U hərfində bu hörmətli izləyici bir küçə var. Dünən axşam gəzdiyim Mirsa məndə. Bu da onun bir hissəsidir. Bir hissəsidir. Burada bir nöqtədə gəldin, dayandın, fırlandın, yenə gəlib həmin nöqtəyə çatırsan. Nal şəklində oxşayır burdakı küçələr. Daxili şəhərdə, içəri şəhərdə 17 min cəmi insan yaşayır. Amma 100 min insan hər gün bura işə gəlir. Süvenir dükanlarına, restoranlara filana. 17 min daxildə yaşayan 100 min də hər gün bura gəlir, girir. Hələ mən turistləri demirəm. Demək olar ki, bizim Bakı boydadır Viyana. Ərazisi. Ümumi ərazisi Bakı boydadır. Viyana, Avstriyanın özü də Azərbaycana
Azərbaycandan bir balaca kiçikdir. Ümumi əhalisi də 8 milyon biraz kiçikdir. Hə, ondan biraz kiçikdir. Avstriya ümumiyyətlə maraqlı yerdir. Burada bir yer var. Bir hissəsi Şərqi Avropaya aid edilir, bir hissəsi Qərbi Avropaya aid edilir. Şeydə yəni ki onun hə qurd şeydə Slovenada yanmışdır. O formada. Bu tərəfi bir ölkə, bu tərəfi bir ölkə. Burada Dunay çayı hörmətli tamaşaçı buradan keçir. Dunay hə, Dunay Avropanın bir çox əsas şəhərlərindən keçir. Həmçinin də deməli Viyana şəhəridir. We're gonna fly around with flames in our eyes. Just gonna laugh about it all night long. Somebody's gonna have to carry me home. Bad ideas make the best memories. And if we don't remember, don't remember, don't remember, oh. Bad ideas make the best memories. And if we don't remember. Avstriya paytaxtının daha bir piyada küçəsi, gördüyün kimi maşın yox, çox qəşəng bir küçə, adı da Kohlmarkt, Kohlmarkt. Markt market deməkdir, Kohl da kömür. Kül. Kül sözünə elə bir fikir ver, oxşuyur. Vaxtilə 14-cü əsrdə bu küçədə kömür satırdılar, hə, otaqda kömür satırdılar, ona görə də adı belə qalıb. Amma indi isə bu Viyananın ən bahalı küçədir. Ən bahalı butiklər burada yerləşir. Hamısı Hablot, adlarını demirəm, reklam olacaq. Bir burada şirniyyat dükkanı var, adı Demildir. Deməli, Avstriya imperatorlarının saray tədarikçisi olub, şirniyyatı ora göndərirdilər onlar. Yəni onların stolunun üstünü, bunların şirniyyatı. Gedib qiymətləri müqayisə eləyək. Gedib bir dənə baxaq görək ki, ümumiyyətlə bunlarda qəhvə, kofe mədəniyyəti çox yüksək inkişaf edib. Baxın, Viyanada çoxlu 110-dan çox deməli şey var. Qəhvə çeşidi. Qəhvə yox, dükanları var. Daha doğrusu kofe belə şoplar var və indi biz onlardan birinə gedəcəyik inşallah. Amma indi gəl bir demir dükanında bir qiymətlərə baxaq. Aptek görsən almanca da aptek deməkdir. İngiliz farmasi. Maşallah alman dilli ölkələrə gedə-gedə sən öz alman dilini inkişaf et. Hə, oxuya-oxuya yadıma düşür də yavaş-yavaş. Biraz məşğul olmaq lazımdır. Bura həmin yerdir, yoxsa? İmperatorlar, imperatorlar bu torta yeyirlər. Ayso, belə tortlardır. 5 euro. Bir dilim tort 10 manat bizim pulumuz. 8-10 manat. 4 euro. Qiymətlər çox belə. Belə deyim də, yəni ki, Avropa üçün normal qiymətlərdir. Bunda Avropa üçün adi sayıla biləcək qiymətlərdir, bir qədər nisbətən. Çörək 7 euro. Belə çox da ucuz deyil, orta. Burada oturaq yoxsa? Oturaq burada. Bəlkə gedək, o qardaş, bir şey var. Kütən başında sən var, bilirsən də. Hitlerindən bağlı, adın yavaş deyil. Adın deyəndə döyürlər. Hitlerindən bağlı, Hukuk sarayın yanında gedək, orada bir yer var, onu göstərəcək. Möhtəşəmlik, gözəllik. Deyir gəlmiş ki, burada Hofburg sarayının birisi. A, burada? Burada. Bitmir, ora Hofburg, bura Hofburg, bura Hofburg. O bilsən nəyə əlaqədardır? Hofburg imperator sarayıdır. Hər gələn imperator ora nəyisə artırma eləyir. Hə, artırma eləyirdi. Çünki əvvəlki imperatorun qaldığı sarayda qalmaq istəmirdi. Yenisi və bunun nəticəsində bina belə böyüyüb, hər tərəfdən uzadılıb belə və 19-cu əsrin ikinci yarısında qala divarlarını sökürlər. Franz Josef imperatorlardan biri burada yeni bir hissəsini tikmək istəyir, yeni bir saray tikmək istəyir, amma tam axıra çatdıra bilmir. Və nəyə görə buranı çox xoşlamır? Çünki onun qarşısında bir ofis binası tikir bir arxitektor. O dərəcədə göndəmsiz olur ki, ömrün sonuna qədər bu darvazalardan heç kəs çıxmır, qapılardan çıxmır, gedir başqa yerdə. Atlara bax, əl zəhmət olmasa göstər. Burada turistlər üçün belə turlar təşkil edirlər. Bu məşhur Viyana belə deyək də arabalardır. Bunların adı Fiat-dır. Bir söz deyim. Bu atlar mənim diqqətimi çəkdi. Bizim Qarabağ atları kimi duruşları qəşəngdir. Burada xüsusi bir Lipizzan atlar var. Demişdiniz, Sloveniya. O Sloveniyada Lipizza kəndində yetişdirilir həmin atlar. O vaxtı onlar Avstriya Kral Sarayının xüsusi at tədarikçiləri idi. Atları oradan gətirirdilər bura. Burada bir yer var, atlar saxlanılan yer. Vaxt olsun gedərdik. Gedər, hə, orada baxarıq. Amma bu binanın çox maraqlı başqa bir özəlliyi də var. Bəlkə dedik, Hitler. Burada Hitlerin adını yavaş çəkmiş. Hə, bunun adını çəkmək olmaz. Hitler əmi o vaxtı burada bir iş görüb. Gedək o işi... Çünki, belə deyək də, o faşist Almaniyası rəhbəri
Hitler özü de Avstriyalı idi. Hə də, əslən Karino Avstriya. Mərkəzdir, buralıqda bir yerdə yaşayıb. Yəni Avstriyalı əslində burada yaşayıb və burdan sonra gedib Almaniyaya. Onun üçün də maraqlı detal oradadır. Gəl gedək ora baxaq. Düz? Bəli. Hitler indi Azərbaycanda Həmid əmi demək olar da. Həmid əmi o vaxtda 38-ci ildə Hitler bax bu yeni binadan belə deyək də nisbətən yeni binadan artırmadan 15 martda 1938-ci ildə Almaniya ilə Avstriyanın birləşməsi Anschluss onu elan edib burdan və ondan sonra 45-ci ilə qədər Avstriyanın müstəqilliyi olmayıb çünki Almaniya tərkibində olub. 55-ci ildə ümumiyyətlə Anschluss birləşdirilmə sözünü qadağan ediblər. Deyirlər ki, o söz olmasın. Anschluss lüğətdən çıxarıblar. Çünki Anschluss artıq bir mənfi mənada işləməyə başlayıb. Yəni ki, artıq daha heç vaxt Almaniyanın tərkibində olmayacaq. Belə qardaş. Viyana'da gördük, məşhur Hofburg sarayı. Düz qarşısındayıq. Və elə bir sarayın bayaqdan fırlandıq, elə bir Viyana'nın üçdə birini gəzmiş, hələ sarayı bitirməyib. Bunu hansı hökmdar... Qabızqurblar sülaləsi. Hansı hökmdar artırıb bu hissəsini, onu bilirsən? Konkret bilmirəm də, yəni onu belə xüsusi tədqiqat etməmişəm də, tədqiq etməmişəm. Amma bilirəm ki, hər imperator bayaqda dediyim kimi artırıb, Maria Tereza artırıb, Frans Yosif artırıb, Maksimilianın vaxtında bunlar məşhur Qabızqurblar sülaləsi, məşhur imperator. 1654-cü ildə tikilməyə başlayıb və demək olar ki, əsrlər boyu... Amma ondan əvvəl də burada vaxtilə qəsr olub. Bundan əvvəl də burada, yəni feodal qəsri olub, onun üzərində tikməyə başlayıblar. Və maraqlısı nədir? Səhv etmirəmsə, burada 1400-dən çox otaq var. Və 5 milyona yaxın eksponat saxlanılır hazırda burada. Kitabxana, xəzinə, sonra burada, burada bir binada Lipizzan atlarının o saxlandığı yer. Saxlandığı yerdir. Yəni möhtəşəm bir saray. Bilirsən, bizi ilə bağlı bilirsən nə var bu sarayda? Azərbaycanla bağlı. Şərq aləmi ilə bağlı. Nizami Gəncəvinin deməli əsərlərini əl yazmaları burada saxlanılır. Amma indi bilmirəm onu biz onu görə biləcəyik yoxsa yox. Hara gedək? Gedək içəri bir cəhd eləyək daxil olun. Biz də sən bayaq deyirsən hər şey indi harasa gedirik. Aha. Bizim hələ işimiz getməkdə getdik. Sağa sola. Deyək burada biblioteka, kitabxana. Viyana'da oldunuzsa mütləq Hofburg sarayındakı Qabzburg sülaləsinin xəzinəsinə baş çəkin. Burada sülalənin qiymətli əşyaları, taclar və xristiyan dininin müqəddəs saydığı əşyalar qorunub saxlanılır. Qabzburg sarayının bir hissəsi də bu görsək qədim kitabxanadır. Mən maraqlıdır. Burada yaşayan bu saradaşın imperatorlar bu kitabları oxuyurdular yoxsa? Onlar oxuyublar ki, gəlib o yerə çatıblar da. Hə? Məncə, oxumaq, yenə də oxumaq. Buradakılar hamısını oxumasalar da, 3-4 heç olmasa ciltli kitabı oxuyublar. Nizami Gəncəvin də dedilər ki, buralarda yerləşir, amma biz həmin kitabı əl yazmanı bizə verə bilməzlər, çünki çox qiymətli bir eksponatdır. Ümumiyyətlə, burada 1 milyona qədər deyirlər kitab nüsxası var, təsəvvür 1 milyon. Amma ancaq bu qədim hissəsində 1501-ci ildən sonra nəşr olunan 200 mindən çox kitab var. Və maraqlısı nədir? Bu kitabları sən hamısının əksəriyyətini internetdə artıq cild şəklini çəkə bilər, surətini. Və orada sən tanış ola bilərsən. Əgər sən onlardan hansısa birini görmək istəyirsənsə, onda xüsusi sənə əlcək verirlər, hansısa bir gün təyin edirlər. Çox rəmzi 3-4 quruş pul ödəyirsən, gəlirsən burada xüsusi bir qiraət zalı var, orada ona baxırsan, oxuyursan. Və indi bura muzey kimi istifadə edilir.
Bravo. Orada hamısı qeyd olunub. Hündürlüyü o qədərdir ki, rəflərin hündürlüyü. Nərdivanlardan istifadə edirlər. Yalnız ədəbiyyat kitablarda görəsən orada, yoxsa hər elmi müxtəlif? Elmi kitab, zoologiya aid, biologiya aid, tarix haqqında, ədəbi kitablar, ədəbiyyat kitabları. Yəni, hər cürə sahə var. Bir, bu Qabsburqlar sülaləsinin biografiyası, tərcüməyə halları yazılmır kitablar. Bax, bir dənə sözüm, bu Nizaminin əsərləri necə, bu, necə gəlib çıxıb? Çünki o vaxtı bu Avstriya imperiya olub və müxtəlif bölgələrdən olan qiymətli kitablar, sənət əsərləri gəlib hansı yollarla gəlib burada özünə yer tapır. Nəsə fərq edirsən? Baxıram, mən çay içməyə alışmışıq da biz türklərdir. Amma burada bəli, buranın özünün belə bir ənənəsi var. Viyananın qəhvə ənənəsi, kofe belə deyək də, şoklar dükanları. Kofe dükanları demək olar, kafeynələr. Və Viyanada həddən artıq çoxlu bax belə kofe dükanları var. Və onların bu ənənə təsadüf edən UNESCO tərəfindən qeyri-müasir irsin siyahısına. Siyahısına daxil edilir. Nəyə görə? Çünki buranın özü özəl olaraq xüsusi bir belə deyək də, atmosferi var. İnsanlar gəlirlər burada, kofe içmək əsas deyil. Əsas burada söhbətləşmək, yəni ki, bu elegant, gözəl şəhərin bir parçası, bir mədəni parçasıdır. İndi bizim olduğumuz yerlə çox unikal bir yerdir. Təsəvvür elə ki, 1794-cü ildən bu kafe işləyir. Hə, mən oturduğum yerdə də Mozart oturub. Adı Mozart olduğuna görə fikirləşsəyim. Elə deyirlər də. Mozart bu kafeyə gəlib bura, yoxsa yox, bu qəhvəxanaya. Yox, adı Mozart kafesidir. Mən də dünən uşaqlar deyirdi ki, Mozart da gəlib burada oturub, afsiyant da işləyib bir ki. Görsün, bir dənə afsiyantın vidinə bax. Necə səliqəli, necə gülərüz. Azərbaycanda da belə afsiyantlar olsa, xidmət sahəsi olsa, mən çox sevinirəm. Hə, burada təbii ki, xidmət sahəsi. Başqa fikir deyirsən, afsiyantlar burada yaşları da... Çox yaşlı insanı. Bizdə 16-17-20 yaşında adamı deyiləcək, sən afsiyant olasın. Hello. Çarəsizinə afsiyant işləyir. Amma bu sənətdir, qardaş. Yox, deyil, mən görürsən, məşğulam. Maralısı nədir? İnsanlar bu kofe şoklarda o qədər otururdular ki, təkcə kofe içməklə yox, həm də qəzet oxuma, nəsə ədəbiyyat oxuma. Bu xüsusi kofe şok mədəniyyətinin, ədəbiyyatının yaranması ilə başlamışdır. Xüsusi qəzetlər çıxırdı ki, gətirirlər bura, oturur insanlar saatlarla burada həm qəzet oxuyurlar, həm də yemək yerlər... Mütahil edir. Mən bir sual verim, insan. Avropada görsəm, müxtəlif bir köşklər var, pulsuz orada qəzetlər olur. Aha. Hamı da gəlir o qəzetdən ötürür, oxuyur. Hə, var. Burada qəzet ənənəsi, internet nə qədər inkişaf eləsə də, nə eləsə də, bunlar qəzet oxuyurlar. Qəzetə bəli, maraq, sevgi əvvəl kimi. O maraqlısı nədir? Təkcə turistlər deyil burada. Burada yerli sadəcə... Yerli almanlardan. Düş olsun. Sənə də. Bak, görsən, bir arada çoxdur. Türk şirniyyatları, paxlavadır, lokumdur. Merhabalar, merhabalar. Pendirlərdir. Axtın. Bura elə bir, hörmətli izləyicilər, bizdə Vasmoyun bazarı. Elə bir, onun biraz səviyyəli formatıdır. Zeytunlar, Yunanistan. Bizdə, bilirsən nədir, Aysəmər? Sən bayağı bir söz işlətdin maşında. Bilirsən ki, hər gəzdiyimiz ölkə bir-birinə oxşuyur. Mədəniyyətlər, çünki Avropa mədəniyyəti birdir. Şəhərlərin elə görünüşü də birdir. Hələ bazarlar da bir-birinə oxşuyur. Oxşuyur bir-birinə. Adət ənənələri bənziyir, belə deyək, aşağı yuxarı. Bəlkə qiymətləri soruşaq görək. Fərqli xüsusiyyətləri də var təbii ki. Buranın fərqi odur ki, çox sakit şəhərdir. Viyana. Viyana bu. Əhalisi çox olsa da şəhərin elə bir seyrəkliyi var. Küçələr çox genişdir. Daha sonra türklər çoxdur burada. Danışarkən deyirəm, ehtiyatlı olun. Mən bayaq bir ifadə işlətdim. O Stoyanşik, Parkovşik, Türk çıxdı. Sonra utandım.
Burada elə bir ki, maşınla gəlmişsinizsə məlumat verək də. Mütləq siqaret dükanlarına, tabak dükanlarından çek almalısınız. Əgər o çek olmasa sizi cərimə edəcəklər. Bizi yani, də belə deyək də, hörmətli tamaşaçılar, burada maşınların şəhərin içində, bilmem kənarında, şəhərin mərkəzində saxlanması üçün pulsuz heç bir yer yox. Mütləq harda dayanırsan, mütləq orada pul ödəməlisən. Buranın əhalisi Avstriyalılar. Yalnız həftə sonu avtomobil idarə edirlər. Çünki sərf eləmir onlara həftə içi avtomobil sürmək. Baxın, Türkiyədən gəlmiş narincilərdir. Türkiyədən, hamısı bunlar Türkiyədən ixrac olunur. Baxın, nar. Azərbaycandan onu gətirib, bax, bu bazara çıxarmaq olar. Bu dəqiqə dövlətimiz bu iş üzrə... Bu iş üzrəndə işləyir. Azərbaycan məhsullarını xaricə çıxartmaq. Bizdə hər şey bitir, qardaş. Bitməyən məhsul yoxdur. Qiymətləri bir dənə deyək, bir elə bir pomidor 1.80 sent. Hələ bax, 1.80 sent nə qədər elə bizim falan? Bizimlə eyni qiymətdir. Kök 1.50, göbələk 4. Kartof görə neçəyədir? Kartof gədə var. Gəl bununla təsdiqini tapaq ki, buradakı məhsulların dadı o qədər bizdə kimi dadlı deyil. Əlbəttə dadlı deyil. Bizim nardan harda var, bizim kartofdan harda var, bizim ölkədən harda var, heç yerdə. Gədəbəy, salam. Salam. Türk müsün? Türk. Evet, biz de Azərbaycanlıyıq. Teşekkürler abi. Türkiye'nin neresinden? İzmir. Bu Türk malları tuşmuyor. Türkiye'den geldi mi? Hayır. Bunlar buranındır. Bu Fransa'nındır. Fransız patatesi. Türk məhsulu var mı burada? Türk məhsulu buradadır. Sarımsak Türk mü? Teşekkürler abi. Allah pazarı versin. Qoz nerenin qozu? Fransız qozudur. 3 defa da görürüm. Selam, merhaba. Merhaba. Hamısı Türk. Burada, bu bazar desen Türk pazarı. Hepsi Türk. Türk mü? Türk. Avrupa'da hepsi Türk. Bu iş. Şu kardeşlerimiz var. Ben özümü uzakta hissedemiyorum. Yeydi ya burada. Burada da çay verirler. Burada boyunca gidiyor, orada çay verir. Çok güzel. Güzel. Güzel başlıkta benim gibi. Bəli, bəli. Azərbaycanlı şey. Azərbaycanlı? Bəli, bəli. Bu meyveler hamısı Canıb Şərqi Asiya meyvelerdir, egzotik meyvelerdir. Yoksa burada satılır. İnşallah, eğer bizim... Qismet olsa. Qismet olsa o zonaya gitmek, bu meyveleri o əsl o çıxan yerden... Ağzına bunu çıxıb oradan yemeyin, dədi başqa olur. Bu çok güzel meyvelerdir. Bu nədir, yemisən bunu? Ulduz formasındadır, hə, görsən. Bunu kəsirsən ulduz formasını, va elə belə də ulduz oxşusun, görsən. Özü qəşən belə tuşməzə dağılır. Yiyib ulduz kimi istəyirsən, yoxsa? Ha, bu da yaxşıdır, bunu bu... sevirsən. İçindən belə ağ belə çəkilir. Yapan əzgilinə oxşuyur. Ha, Viyana'dan çıxdıq. Viyana təəssüratları necədir? Əla. Xoşuna gəldi? Gəldi. Avropada xoşuma gələn ikinci şəhərdir, Praqadan sonra. Çünki burada böyük imperiyanın paytaxtı olduğu üçün fikirlilər də. Elədir. Çox möhtəşəmdir. Bəli. Bu şəhər özü çox müsbət təsir bağışladı. Hiss olunur ki, bu əsl turist şəhəridir. Çoxlu turistlər gəlir. Şəhər sanki öz gözəlliyini ona nümayiş etdi. Əhalisi çox... nümayiş etdirməkdən zövq alır, belə deyək, obrazı desək. Əhalisi çox istiqanlıdır. Belə də demək olar. Mədənidirlər. Yolu başa salmaq, nə biləm, o müəyyən kiçik suallar yaranırsa, o dəqiqə sənə kömək yerməyə çalışır. Onlar almandır idi ki. Türklər çox idi. Gözəl Avstriyada səyahətimiz davam edir. Hələ ki Avstriyadan ayrılmırıq. Hörmətli tamaşaçılar, növbəti proqramda görüşənə qədər. Sağ olun. Sağ olun, salamat qalın. Yorulmuşam. İnformasiya dəstəyi OFAAZ İnformasiya Agentliyidir. Biz Avstriyanın digər gözəl bir bölgəsini sizə göstərəcəyik. Red Bull Play Street yarışları artıq başlayıb hörmətlə. Ay, dəydin yerə. Vay, vay. Sənə nə? Vay, vay.
Mən bilməzdim ki, bu yarışın bu qədər kütləvi tamaşaçısı var. Badqastanyanın hörmətli dostlar, dağlıq ərazisindəyik. Bəli, ən yüksək nöqtəyə gedəcəyik indi. Kreuz Kogel nöqtəsindəyik. Dünyanın hər bir nöqtəsində olan idmançıları burada görmək olar. Şəhərin mərkəzində ən məşhur görməli yerlərdən biri Kəlalədir. Çox gəzən bilə! Bax, ATV-nin əfirində bir veriliş var, hamısına fərqli. Gəzirlər onlar maşınla şərqi, gəzirlər onlar maşınla qərbi. Uzun yollar önlərində, məqsədləri bəlli əzəldən. Necə nəfə göstərə bilərsən dünyanı piyada gəzərlər. Çəkib göstərirlər bizə maraqlı yerləri, tarixi məkanları. Həm əyləncəli, həm zəhnimizə ötürürlər bil ki təkanları. Çox gəzən bilər, gəz dünyanı səfər edilər. Çox gəzən bilər, gəz dünyanı. Çox gəzən